Xəbəri olmadan evinə 10 nəfər qeydiyyata düşüb. Bu iddia ilə Tərtər sakini qaynar xəttimizə müraciət edib. Həmçinin məlum olub ki, oxşar hal eyni binada yaşayan bir neçə şəxsin də başına gəlib. Müsahibə vermək istəməsə də, həmin şəxs kənar adamların mənzildə necə və nə zaman qeydiyyata alınmasından xəbərsiz olduğunu deyib. Əmlak məsələləri üzrə ekspert Elnur Fərzəliyev deyir ki, son vaxtlar bu hala tez-tez rast gəlinir. Bir vətəndaşın mənzilinə müxtəlif şəxslər qeydiyyata düşür. Fakt isə daha çox alqı-satqı və digər bu kimi əməliyyatlar zamanı üzə çıxır. Səbəbi isə... Hal-hazırda Bakı və Abşeron ərazisində yüz minlərlə çıxarışı olmayan fərdiyyət evləri mövcuddur ki, onların da çıxarışların olmaması səbəbindən artıq vətəndaşlar öz mənzillərinə qeydiyyata düşə bilmirlər. Onlar məcburən satdıqları çıxarışlı mənzillərdə qeydiyyatda qalırlar ki, bu da həmin mənzilin yeni sahibinə gələcəkdə həmin əmlakı satarkən bir çox problemlər yaradır ki, bu əmlakı yenidən alıq-satıq olunarkən mütləq şəkildə qeydiyyatda olan şəxslərin razılıq ərizələri tələb olunur. Bəs belə hallarla üzləşən ev sahibi nə etməlidir? Hüquqşünas Emil Aslanov deyir ki, hazırda istər Bakıda, istərsə də rayonlarda mənzillərə kənar şəxslərin qeydiyyatı ilə bağlı müraciətlər artıb. Əgər yaşayış evinin faktiki sahibi varsa, ora qeydiyyata düşmək yalnız həmin şəxsin razılığı əsasında aparılmalıdır. Mülkiyyətçinin və ya order əsasında evi olan şəxslərin deməli icazəsi olmadan həmin evə digər şəxslərin qeydiyyata alınması halları baş verir ki, bu halda həmin vətəndaş, yəni evin mülkiyyətçisi hüquq-mühafizə orqanlarına məlumat verməli, müraciəti hüquq-mühafizə orqanlarında rəsmi qaydada qeyd etdirməli, nəticənin əldə edilmədiyi halda bu barədə məhkəməyə müraciət edərək öz pozulmuş hüquqlarını bərpa edə bilərlər. Emil Aslanov onu da qeyd edib ki, şəxsin mənzilində formal olaraq qeydiyyatda olan, lakin faktiki yaşamayan və mənzildən istifadə hüququ olmayan şəxslərin qeydiyyatına mülkiyyətçinin inzibati orqana müraciəti əsasında xitam verilir. Xələf Xələfov, Ayşən Sərdar qızı, Xəbər Ertəsi.